Vaxtınız xeyir olsun TV Xəbərin saat 21 buraxılışı ilə studiyada Nərmin Salmanovadır. Əvvəlcə bu saat olan əsas xəbər başlıqlarına birlikdə nəzər salaq. Böyük ölkənin prezidentinə küçə leksikonundan istifadə etməyin nə dərəcədə siyasi nəzakətə uyğun olmasını qoy Fransa ictimaiyyəti müəyyən etsin. Prezident İlham Əliyev Fransa prezidentinin təxribat xarakteri bəyanatını pislədi. Azərbaycanın Fransadakı səfiri dərhal geri çağırılsın. Azərbaycanlı millət vəkillərindən maraqlı təklif. Astanada Azərbaycan, Ermənistan və Rusiya Xarici İşlər Nazirliyi başçıları yenidən bir araya gəldi. Rusiya-Ukrayna müharibəsinin davam etməsi və Rusiyadakı səfərbərlik bu ölkələrdən Azərbaycana gələnlərin sayını artırdı. Bəs Rusiya və Ukraynadan gələnlər əmlak bazarına necə təsir göstərdi? İndi isə daha ətraflı. Qarabağ erməniləri ilə bağlı bizim mövqeyimiz aydındır, dəqiqdir. Qarabağ Azərbaycandır. Qarabağın erməni əhalisinin hüquqları və təhlükəsizliyi Azərbaycan konstitusiyasına uyğun olaraq təmin ediləcək. Biz öz daxili məsələlərimizi heç bir tərəfinə müzakirə etməyə hazırlaşmırıq. Bunu Prezident İlham Əliyev Astanada MDB Dövlət Başçıları Şurasının iclasında deyib. Ölkə başçısı ötən həftə Praqada keçirilən dörd tərəfli görüş nəticəsində əldə olunan razılaşmaya da toxunub. Görüşdə bir neçə saat davam edən danışıqlar nəticəsində Ermənistan-Azərbaycan sərhədi yaxınlığında Ermənistan ərazisinə Avropa İttifaqının 40 nəfərdən ibarət mülki missiyasının göndərilməsi barədə qərar qəbul olundu. Sonradan bizə məlum oldu ki, onların sayı 50 nəfər olacaq. Onlar orada azı 2 ay olacaqlar. Bu missiyanın məqsədi gördüyümüz kimi tərəflərə sərhədlərin çəkilməsində, delimitasiya ilə bağlı məsələlərin müəyyənləşdirilməsində kömək göstərməkdir. Bu səbəbdən biz buna razılıq verdik. Bu missiyanı Azərbaycan tərəfinə göndərmək barədə də cəhdlər oldu. Ancaq bizim tərəfimizdən bu cəhdlər qətiyyətlə rədd edildi. Buna görə də missiya Ermənistan ərazisində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının məsuliyyət zonasında yerləşəcək. Azərbaycan dörd tərəfli görüşün, o cümlədən Fransa prezidentinin iştirakı ilə keçirilməsinə razılıq verməsinə baxmayaraq, Fransanın Azərbaycan və Ermənistan arasındakı münasibətlərə heç bir aidiyyəti yoxdur, deyən prezident İlham Əliyev, Emmanuel Macronun Praqa görüşündən sonra təxribat xarakterli bəyanatına da münasibət bildirib. Praqadakı görüşdən demək olar bir həftə sonra Fransa prezidenti təhqiramiz, qəbul olunmaz, yalan və təxribat xarakterli bəyanatlarla çıxış etdi. Bu bəyanatlar mətbuatda var, hər kəs onları görə bilər. Bu bəyanatlarda o, Azərbaycanın dəhşətli müharibə törətdiyini bildirib. Bununla da faktları manipulyasiya edərək Fransa və dünya ictimaiyyətini çaşdırmağa səy göstərib. Azərbaycan beynəlxalq səviyyədə tanınan öz ərazisində müharibə aparırdı. Qarabağ bütün dünya tərəfindən Azərbaycanın tərkib hissəsi kimi tanınıb. Biz özünü müdafiə hüququndan istifadə edərək ərazi bütövlüyümüzü güc hesabına bərpa etdik. Daha sonra bəyan edildi ki, Fransa heç vaxt Ermənistanı atmayacaq. Ancaq necə deyərlər, bu iki tərəfli münasibətlər məsələsidir. Həmçinin Rusiya Federasiyasının ünvanına Rusiya-Azərbaycan oyununu oynadı kimi qərəzli bəyanatlar səsləndirildi. Böyük ölkənin prezidentinə küçə leksikonundan istifadə etməyin nə dərəcədə siyasi nəzakətə uyğun olmasını qoy Fransa ictimaiyyəti müəyyən etsin. Bundan əlavə, Prezident İlham Əliyev iclas iştirakçılarının diqqətinə çatdırıb ki, rəsmi İrəvan 2020-ci ilin noyabrında Rusiya Federasiyasının vasitəçiliyi ilə üçtərəfli bəyanatın müddəalarını yerinə yetirmir. 2020-ci ilin noyabrında Rusiya Federasiyasının vasitəçiliyi ilə üçtərəfli bəyanat qəbul edilib. Azərbaycan bəyanatın bütün müddəalarını yerinə yetirir. O cümlədən Ermənistandan Qarabağa maniyyəsiz girişi təmin edir. Ermənistan bəyanatın özünə aid hissəsini icra etmir. Məhz Azərbaycanın əsas hissəsindən Naxçıvan Muxtar Respublikasının maniyyəsiz girişi təmin etmir. Halbuki bu, onun hüquqi öhdəliyidir. Həmçinin Azərbaycan ərazisində erməni silahlı qüvvələrini indiyə də çıxarmayıb. Biz hələ ki səbir nümayiş etdiririk. Lakin bunun da bir həddi var. Dövlət başçısının sözlərinə görə 2020-ci ilin noyabr bəyanatının bu iki vacib bəndi icra edilməsə, Azərbaycanın adekvat tədbir görməkdən başqa seçimi qalmayacaq. Fransa dövlət başçısının Azərbaycana qarşı səsləndirdiyi əsassız ittihamları rədd edirik. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda qeyd olunub. Bildirilib ki, Fransa prezidenti Emmanuel Macronun sözü gedən müsahibəsində Azərbaycana qarşı yönələn daha çox daxili auditoriyaya hesablanmış, tamamilə birtərəfli və açıq şəkildə Ermənistanı müdafiə edən fikirləri qəbul edilməzdi.
Azərbaycan öz növbəsində hazırda Minsk qrupunun fəaliyyət göstərməsinin qeyri-mümkünlüyünü nəzərə alaraq, Fransa prezidentinin iki ölkə arasında münasibətlərin normallaşması prosesində vasitəçilik təşəbbüslərinə yox deməyib və bugünədək Makronun vasitəçiliyi ilə 4 fevral və 6 oktyabr 2022-ci il tarixlərində 4 tərəfli görüşlər baş tutub. Azərbaycanın bölgədə sülh, sabitlik və inkişafı təmin etmək, beynəlxalq hüquq prinsiplərinə hörmət əsasında münasibətləri normallaşdırmaq cəhdləri qarşılığında Fransanın birtərəfli mövqeyi və əsassız ittihamları bu ölkənin vasitəçilik səylərinin bir daha nəzərdən keçirilməsini labüd edir. Fransa prezidenti Emmanuel Macronun Rusiya və Azərbaycan əleyhinə bəyanatlarının arxasında beynəlxalq erməni lobbisi dayanır. Rusiyalı ekspertlərin fikrincə Macronun məlum bəyanatı İrəvanı Moskvanın təsirindən çıxartmağa, ümumilikdə Rusiyanın Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması prosesindəki təşəbbüsünü əlindən almağa hesablanıb. Amma rəsmi Moskvanın buna cavabı özünü çox gözlətməyib. Fransa prezidenti Emmanuel Macron Rusiyanı Qafqaz regionunda və onun hüdudlarından kənarda sabitliyi pozmaqda ittiham edib və bildirib ki, bu ölkə Ermənistan və Azərbaycan arasındakı son toqquşmalara da qəsdən şərait yaradıb. Bu cür ittiham rəsmi Moskvanın sərt reaksiyasına səbəb olub. İlk öncə Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarovanın adından Macrona cavab verilib və qeyd edilib ki, Parisin Bakı və İrəvan arasındakı münasibətlərə müdaxilə etmək cəhdləri uğursuz və yol verilməzdir. Macronun məlum bəyanatına Rusiya prezidentinin cavabı bu daha sərt olub. Astanada MDB dövlət başçılarının sammitində çıxış edən Vladimir Putin Fransa prezidentinin bəyanatını səhv və qəbul edilməz adlandırıb. Dünən Fransa prezidentinin oktyabrın 6-sında Praqada keçirilən görüşün yekunlarına dair bəzi şərhlərini oxudum. Hesab edirəm ki, bu bəyanatlarda Dağlıq Qarabağ münaqişəsinin özünün gedişatı ilə bağlı heç bir anlayış yoxdur. Görünür, Macronun tərəflərin mövqeyi barədə məlumatı yoxdur. Ona görə də Fransa prezidentinin bəyanatları düzgün deyildi. Hətta təhrif deyərdim. Ona görə də qəbul edilməzdi. Fürsət olsa, biz bunu Fransa prezidentinin özü ilə də müzakirə edəcəyik. Rusiya hər zaman istənilən münaqişənin, o cümlədən Qarabağla bağlı və onun ətrafındakı məsələlərin həllinə çalışıb. Rusiya prezidenti əlavə edib ki, Fransalı həmkarı ilə ola bilsin ki, məlum bəyanatı müzakirə etsinlər. Rusiyalı siyasi ekspertlər hesab edirlər ki, Fransa prezidenti Emmanuel Macronun məlum bəyanatı əslində dünya erməni lobbisinin Fransa liderinin dili ilə səsləndirdiyi mövqeyidir. Macronun Rusiya və Azərbaycan əleyhinə səsləndirdiyi fikirlərin arxasında korrupsiya ehtimalının olması da mümkündür. Çünki Fransanın siyasi tarixində yaxın keçmişdə dövlət başçısının korrupsiyaya bulaşma halları baş verib. Prezident Macron çoxdandır ki, erməni lobbisinin təsir agenti kimi çıxış edir. Hamıya məlumdur ki, Fransa prezidentləri pulla alınır. Keçmiş Fransa prezidenti Nikola Sarkozinin öz seçki kampaniyası üçün keçmiş Liviya lideri Müəmmər Qəddafidən pul aldığı hər kəsə məlumdur. Aydındır ki, Macron da erməni lobbiçilər və Paşinyan rejimi həmin əlaqədədir. Onun məqsədi bir tərəfdən Rusiyaya təzyiq göstərmək, digər tərəfdən də Ermənistanda mövqeyini gücləndirib İrəvanı Moskvanın təsirindən qoparmaqdır. Macronun məlum bəyanatı həqiqətdən uzaq və siyasiləşdirilmiş bəyanatdır. Bu, onu göstərir ki, Rusiyanın münaqişənin həllində, ümumilikdə Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasında oynadığı aktiv rol Parisin xoşuna gəlmir. Macron bununla Avropanın regiondakı rolunun əhəmiyyətini yüksəltməyə cəhd edir. Bir sözlə, Fransa Rusiyanın sülh təşəbbüsünü özününküləşdirib, Moskvanı regiondan kənarda saxlamağa çalışır. Ekspertlərin fikrincə Rusiya prezidentinin Macrona cavabı onu göstərir ki, Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasında Avropanın Fransanın timsalında təşəbbüsü ələ almaqla Rusiyanı kənarda saxlamaq cəhdlərinin qarşısı qətiyyətlə alınacaq. Sərhədə Avropa İttifaqının mülkü missiyasının göndərilməsinə razılıq verən rəsmi İrəvanın isə Moskva tərəfindən necə cəzalandırılacağı hələlik sual altındadır. Fərid Əkbərov, İTV Xəbər, Moskva. Bugün Milli Məclisin payız sessiyasının növbəti plenar iclası keçirilib. İclasda ölkə gündəmini əhatə edən cari və gündəlikdən irəli gələn məsələlər müzakirə olunub. Maraqlı məqamlardan biri isə sıradakı sürətdə. Bir qrup prezidentlər var ki, son vaxtda mən baxıram, bunlar tamamilə bilmirlər ki, prezident seçiliblər, yoxsa hər hansı bir tayfa başçısı doğardılar. O cümlədən də Macron. Bir həftə bundan qabaq Praqada mollalıq edir.
Praqadan sonra bir hafta sonra Kanal 2'ye tamam onunla alt üst olman bir müsahibe verip tamam başka şeyler danıştı. Bir hafta bundan qabaq 5 Azərbaycanın şərtini dəstədilədiyim bəyan elədilər. Onun dalınca gəlib başqa Azərbaycanın işğalçı adlandırmaq. Fransa Senatı 15 noyabrda Azərbaycan əleyhinə qətnamə qəbul etməyə hazırlaşır. Belə bir qərar qəbul olunsa, biz Fransa ilə münasibətlərə yenidən baxmalı, bütün diplomatik əlaqələr kəsilməli, səfir dərhal geri çağırılmalıdır. Milli Məclisin bugün olan plenar iclasının cari məsələlərinin əsasını Fransa Prezidenti Emmanuel Macronun anti-Azərbaycan siyasəti ölkənin ərazi bütövlüyünə qarşı səsləndirdiyi fikirlər təşkil edirdi. Fransaya qarşı kəskin xarici siyasətin yürüdülməsini təklif edən də oldu, dırnaqarası əmsədir ölkəyə bəyanatların verilməsi fikrini səsləndirən də. Ancaq təkliflər təkcə Azərbaycanın xarici siyasəti ilə bağlı deyildi. Maliyyə amnistiyası verilməlidir. İnsanlar bu 30 ildə kifayət qədər elə insanlar olub ki, düz yolla, qeyri-qanuni yolla vəsait qazanıblar. Həmin vəsaitin əksər hissəsini mən deyərdim ki, xarici çıxarırlar, xarici banklarda yerləşdirirlər. O cümlədən xaricdən mülklər alırlar, obyektlər alırlar, xidmət sahələri alırlar. Azərbaycan bunun heç bir xeyri yoxdur. Həmin vəsaitin Azərbaycana gətirilməsi, ikinci işlər vəsait işlərdə həmin vəsaitin istifadə edilməsi vacibdir ki, bu da müəyyən qədər həmin vəsaitin xaricə çıxarmasının qarşısını alırdı. Əfqanistan, İraq kimi ölkələrdə sülh məramlıq ismində xidmət edən və şəhid olan Azərbaycan hərbi qulluqçularına şəhid statusunun verilməsi də təkliflər arasında idi. Milli Məclisin bugün olan iclasının gündəliyində isə 22 məsələ vardı. Müxtəlif mövzuları əhatə edən qanunlara dəyişiklik layihələri birinci və ikinci oxunuşda müzakirə edilərək qəbul olundu. Nərmin Kərim Anarağazadə, İTV Xəbər. İTV Xəbərə baxırsınız. Astanada Azərbaycan, Rusiya və Ermənistan Xarici İşlər Nazirlərinin üçtərəfli formatda növbəti görüşü keçirilib. Müzakirələr Azərbaycanın təklif etdiyi 5 əsas prinsip üzərində qurulub. Xarici İşlər Nazirlərinin Astana görüşü haqda daha ətraflı növbəti sujetimizdə. Astanada növbəti diplomatik raund Azərbaycan, Ermənistan və Rusiya Xarici İşlər Nazirləri yenidən bir arada. Ceyhun Bayramov danışıqlar masasına doğru inamla irəlilədiyi zaman Mariya Zaxarova bəlkə də elə görüş haqqında anonsu sosial şəbəkələrə yerləşdirməklə məşğuldur. Rusiya Xarici İşlər Naziri görüşün əsas məqamlarından bəhs edir. Burada müxtəlif istiqamətləri özündə ehtiva edən tədbir keçirilir. Bu, bizə regional problemli məsələlər üzrə təmasda olmağa imkan verir. Həmçinin də bizim yaxın dostlarımız Azərbaycanla Ermənistan arasında münasibətlər də buna daxildir. Bizim liderlər arasında prezidentlər Putin və Əliyev, həmçinin baş nazir Paşinyan arasında 2020-ci ilin noyabrında və 2021-ci ilin noyabr və dekabr ayında olan razılaşmalar əsas götürülür. Qeyd etdiyim kimi, bu razılaşmalar ən yüksək səviyyədə imzalanıb. Onlar Azərbaycanla Ermənistan arasında olan münasibətlərin tənzimlənməsi üçün bütün aspektləri əhatə edir. Azərbaycan tərəfi də öz prioritetlərini gizlətmir. Biz əsas fokuslanmanı sırf Xarici İşlər Nazirlərinin cavabdeh olduğu sahəyə yönəldəcəyik. Bu sülh danışıqlarına aid suallarda. Bizim həmin məsələ ilə bağlı bu yaxınlarda görüşümüz olmuşdu. Lakin eyni zamanda öz tərəfimizdən bildirmək istəyirəm ki, post-münaqişə dövrü ilə bağlı digər məsələləri müzakirə etmək də faydalı olardı. Bura təbii ki, dövlət sərhədinin delimitasiyası, kommunikasiyaların açılması və humanitar xarakterli məsələlər daxildir. Ararat Mirzayan isə deyəsən gündəlikdən xəbərsizdir. Onun müzakirə etmək istədiyi məqamı nə Ceyhun Bayramov, nə də Sergey Lavrov qeyd etməmişdi. Ermənistanla Azərbaycan arasında normallaşdırma prosesi ilə yanaşı Qarabağ probleminin nizamlanması yolunda da problemlər müzakirə edilməlidir. Bu açıqlamanın ardınca isə görüş mətbuat üçün qapalı qapılar arxasında davam etdi. Anar Abbasov, İTV Xəbər. Azərbaycan və Ermənistan arasında bağlanılacaq sülh müqaviləsində Qarabağın Azərbaycanın tərkibində olmaması ilə bağlı hər hansı bənd qeyd olunmamalıdır. Bunu Ermənistan parlamentinin sədri Alen Simonyan bildirib. Simonyan Ermənistan və Azərbaycanın imzalayacağı mümkün sülh müqaviləsində belə bir qeydin vacibliyinə dair fikir bölüşmədiyini deyib. Onun sözlərinə görə belə bir addım mümkün sülh müqaviləsini poza bilər. Xatırladaq ki, Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan Ermənistan və Azərbaycanın bu ilin sonuna qədər sülh müqaviləsi imzalayacağını açıqlayıb. Azərbaycanlı ekspertlər isə hesab edirlər ki, Ermənistan sülh istəyirsə, orada Qarabağ ifadəsindən istifadə edilməyəcək. Onun rəhbəri olan Paşinyan ondan öncə elan etmişdi ki, Azərbaycanla Ermənistan arasında sülh sazişində ümumiyyətlə Qarabağ heç
kəlməsi də istifadə olunmayaraq sülh imzalana bilər. Yəni, belə onda Simonyan burada söz sahibi deyil. Bunlar sülh istəyirlərsə, orada Qarabağ ifadəsi istifadə olunmayacaq. Və cənab prezident təkcə indi Simonyan səviyyəsində yox, konkret olaraq Macron, Charles Michel bunların hamısına çatdırıb ki, Qarabağ Azərbaycanın daxili məsələsidir. Rusiyanın Belqrad vilayətində çox mərtəbəli yaşayış binasına raket qalıqları düşüb. Nəticədə yaşayış binasının 2 mərtəbəsinə ziyan dəyib. Vilayət qubernatorunun sözlərinə görə Ukrayna Silahlı Qüvvələrinin atəşinə cavab olaraq şəhərdə hava hücumundan müdafiə sistemi işə düşüb. Ukrayna tərəfi isə Rusiyanın Zaporojye vilayətinə raket zərbəsi indirdiyini açıqlayıb. Bu arada Ukrayna prezidenti Vladimir Zelenski hərbçiləri Ukraynanın müdafiəçiləri günü münasibəti ilə təbrik edib. O, Rusiya üzərində qələbə qazanacağına və Ukraynanın işğalçılardan azad olunacağına söz verib. Öz növbəsində Rusiya prezidenti Vladimir Putin Qazaxıstana səfərinin yekunlarına dair mətbuat konfransında bildirib ki, qismən səfərbərlik demək olar ki, başa çatıb. O, prosesin 2 həftəyə tamamilə bitəcəyini bildirib. Putin qeyd edib ki, artıq 222 min nəfər səfərbərliyə cəlb olunub. Rusiya-Ukrayna müharibəsinin ağır nəticələrindən qurtulmaq istəyənlərin qonşu və ətraf ölkələrə sığındığı barədə məlumat vermişdik. Təəssüf ki, bu axın özü ilə bərabər müəyyən sahələrdə bahalaşma da gətirir. Bu bahalaşma daha çox Türkiyə və Gürcüstanda müşahidə olunsa da ölkəmizdən də yan keçməyib. Rusiya və Ukraynadan gələnlər əmlak bazarına necə təsir göstərdi? Sıradakı sujetdə. Rusiya və Ukrayna arasında aylardır davam edən müharibə, ardınca Rusiyada qismən səfərbərliyin elan edilməsi hər iki ölkə vətəndaşlarının digər yerlərə axın etməsinə səbəb oldu. Müharibənin təsirlərindən qorunmaq, müvəqqəti də olsa daha təhlükəsiz şəraitdə yaşamaq istəyənlər gəldikləri ölkələrdə daşınmaz əmlak və kirayə mənzil bazarında qiymətlərə təsir göstərdilər. Nəzərə alsaq ki, Rusiyalıların eləcə də Ukraynalıların ən çox üst tutduğu ölkə Türkiyə, daha dəqiq desək İstanbul, Aralıq və Egey dənizi ətrafında yerləşən turistik şəhərlərdir. Kirayə mənzil bazarında canlanma ilə ilk olaraq həmin ərazilərdə müşahidə olundu. Antalya həm kiralık açısından çox büyük sıkıntı çəkiyor, yəni yetərli kiralık yox, kiralık dairə yox, həm də Türk vatandaşları burada olduqca fazla sıkıntı çəkiyor. Çünki mal sahipleri ağırlıklı kira fiyatlarına çok zam yapması nedeniyle, çünkü gelen taleple ilgili çok fazla talep var ve Türk vatandaşları, özellikle Antalya'da yaşayanlar, Antalya'da çalışanlar mal sahipleri tarafından çıkarılmak isteniyor. Ailə quraraq yeni mənzilə köçmək istəyənlər, tələbələr, Türkiyənin özəlliklə də turistik şəhərlərinə işləmək üçün gedən Türkiyə vətəndaşları kirayə ev tapmaqda çətinlik çəkir. Analoji vəziyyət qonşu Gürcüstanda da yaşanır. Bu il Gürcüstanda daşınmaz əmlak qiymətləri əvvəlki illərdən fərqli olaraq bahalaşıb. Lakin bu, fikrimcə, yalnız Rusiyalıların kütləvi miqrasiyası ilə əlaqəli deyil. Bildiyimiz kimi, pandemiyadan sonra bu il Gürcüstanda turizm bərpa olunur və bir çox ölkələrdən Gürcüstana kütləvi turist axını var. Bu baxımdan pandemiya dövründə ucuzlaşan mənzil qiymətlərinin bu il bahalaşdığı müşahidə edilir. Əvvəldə də vurğuladığımız kimi müharibənin ağır nəticələrindən qaçanlar təkcə Türkiyə və Gürcüstana deyil, eləcə də Azərbaycana sığınırlar. Rusiyada çoxsaylı həmvətənlərimizin yaşadığı nəzərə alınaraq Azərbaycana axın edənlərin əsasını soydaşlarımız təşkil edir. Yerli əmlak ekspertlərinin sözlərinə görə kütləvi axın səbəbindən artıq mərkəz tərəflərdə ucuz mənzil tapmaq müşkülə çevrilib. Mərkəzi zonada demək olar ki, 1-2 otaqlı mənzillərin tapılması artıq qeyri-mümkün bir hala çevrilib. Yəni, bir otaqlar əgər əvvəllər tutaq ki, 250-300 manatı kirayə verirdilərsə, bu gün təsəvvür edin ki, 350-400 manata qalxıb. 2 otaqlar artıq 500 manatdan təklif olunur, halbuki əvvəllər bu qiyməti 300-350 manat ətrafındaydı. Yəni, qiymətlərə təxminən 100-150 manat ətrafında qiymət dəyişikliyi var. Bahalaşma nəinki kirayə mənzil bazarında, evlərin alqı satqısında da özünü göstərir. Azərbaycanda yaşamaq hüququ əldə etmək istəyənlər mənzil satın almağa üstünlük verir. Tələbin artması əsasən köhnə tikili evlərin qiymətinə təsir edib. Belə ki, bu il köhnə tikillərdə ötən illə müqayisədə 25, yeni tikillərdə isə 10-15% bahalaşma müşahidə edilir. Nərmin Kərim, Səid Babazadə, Rüfət Əliyev, İTV Xəbər.
Daxili İşlər Nazirliyində 2022-ci ilin 9 ayının yekunlarına həsr olmuş kollegiya iclası keçirilib. İclasda cari ilin 9 ayında asayişin və ictimai təhlükəsizliyin təmini ilə bağlı qarşıya qoyulmuş vəzifələrin bütövlükdə yerinə yetirildiyi vurğulanıb. Bildirilib ki, şəxsi heyət bundan sonra da öz məsul vəzifələrinin və qarşıya qoyulan tapşırıqların öhdəsindən layiqincə gələcək, ölkədə sabitliyin və əminamanlığın, dövlətin və vətəndaşların qanuni mənafelərinin hüquqa zidd əməllərdən qorunmasında qüvvə və bacarığını əsirgəməyəcək. Bugündən Kiçik və Orta Biznes İnkişafı Agentliyinin təşkilatçılığı ilə Bakı Bulvarında ilin son COP Fest sərgi satış yarmarkası öz işinə başlayır. Yarmarkada 80-ə yaxın mikro və kiçik sahibkarlıq subyekti 800-dən çox çeşiddə məhsul və xidmətlərini təqdim edir. Həmin yarmarkada əməkdaşlarımız da olub. Xanlar Mehdivin reportajını izləyək. 80-ə yaxın sahibkar 800-dən çox çeşiddə məhsul. Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin təşkilatçılığı ilə keçirilən COP Fest sərgi satış yarmarkasında piştaxtalar rəngarəng, ab-hava xoş idi. Bal, şirniyyat məhsulları, mürəbbə, sənətkarların və yaradıcı şəxslərin əl işləri, toxuculuq məhsulları, geyimlər, aksesuarlar, rəsm əsərləri, kitablar nümayiş olunurdu. Uşaqlar üçün oyuncaqlar toxuyuram, satışını edirəm. Alışveriş var, alan var. Düzdür, bugün hələ alan olmayıb, çünki sərgi indi açılıb. İnşallah ki, yəqin olar. Qiymətdən neçədir? Qiymətdən 15 manatdan 35 manata kimi var. Çex biserlərindən hazırlanmış, bir də kristal daşdan hazırlanmışdır. Bunlar Yapon biserlərindən, Çex biserlərindən hazırlanmış, təbii daşlardan hazırlanmış. Yəni, heç birinin də rəngi getmir? Xeyr, heç birinin rəngi getmir. Hamısı əllə hazırlanır, toxunma işlərindən. Vətəndaşları yarmarkaya cəlb edən təkcə sərgilənən sənətkarlıq və toxuculuq məhsulları deyildi. Bişirilən qutabın ətri də ətrafdakıları bi-ixtiyar bura gətirirdi. Ən çox tələb göy qutabınadır, yoxsa ətə, yoxsa qarına? Yox, demək olar eynidir, amma ən çox ətlə qarına getmişdi keçən dəfə, göy də getmişdi. Neçədir qiyməti? Qiymətin kassirdən soruşarsınız, biz ancaq yayırıq. Qeyd edək ki, yarmarkanın keçirilməsində əsas məqsəd mikro və kiçik sahibkarlıq subyektlərinin istehsal etdiyi məhsul və xidmətlərin geniş istehlakçı auditoriyasına təqdim edilməsi, satış imkanlarının genişləndirilməsi və yerli məhsulların tanıdılmasıdır. Burada xidmətlər də təklif olunur. Təhsil xidmətləri, təlim xidmətləri bu istiqamətdə təklif olunurlar. 2 gün davam edəcək sərgi satış yarmarkamız 14-ü və 15-ü tarixlərində səhər saat 10-dan axşam 7-nin yarısına qədər davam edəcək. COP Festlərə indiyədək ümumilikdə 450-dən çox sahibkarlıq subyekti və sənətkarların 4000-dən çox çeşiddə məhsul və xidmətləri təqdim edilib, satışına imkan yaradılıb. 2022-ci ilin sərgi satış yarmarkası sabahda davam edəcək. Odur ki, bura gəlmək istəyənlər səhər saat 10-dan axşam saat 18:30-a qədər Kukla Teatrının arxasında yerləşən bulvar ərazisində keçirilən sərgi satış yarmarkasına gələ bilərlər. Xanlar Mehdiyev, Rizvan Əkbərli, İTV Xəbər. Və sonda Bakı Fotoqrafiya Evində Pakistan və Azərbaycanın tanınmış rəssamlarının birgə sərgisi açılıb. Sərginin mövzusu incəsənət vasitəsilə sülh və rifahı təbliğ etməkdir. Pakistanın Bakıdakı səfirliyi və İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin birgə dəstəyinə keçirilən sərgi iki ölkə arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümünə həsr olunub. As we talk about, you know, political relations, defense relations. Biz siyasi və hərbi əlaqələrdən danışdığımıza görə mən inanıram ki, üzbəüz danışıqlar və kooperasiya çox vacibdir. Bugünkü tədbir və görüş burada nümayiş olunan əsərlər Pakistanda Azərbaycan mədəniyyətinin təbliğinə töhfə verir. İki xalq arasında əlaqələr möhkəmdirsə, bu deməkdir ki, iki ölkə arasında münasibətlər də yüksək səviyyədədir. Və mən çox şadam ki, bugünkü tədbir Bakının düz mərkəzində, İçəri şəhərdə keçirilir. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Efirimiz isə idman xəbərləri ilə davam edəcək. Hər vaxtınız xeyir olsun, İlnur. Axşamınız xeyir olsun, Nərmin. Buyurun, söz sizdədir. Təşəkkürlər.